Bugün çok əlamətdar bir gündür. Böyük Azərbaycan bəstəkarı Fikrət Əmirovun abidəsinin açılışında biz toplaşmışıq. Bu abidənin açılışı onu göstərir ki, Azərbaycan xalqı və Azərbaycan dövləti öz görkəmli şəxsiyyətlərinin xatirəsinə böyük hörmətlə yanaşır. Fikrət Əmirov Azərbaycan xalqının sevimli bəstəkarıdır. O, öz xalqına çox bağlı olan insan idi. Və onun əsərləri, həm klassik əsərlər, həm mahnılar onu göstərir ki, nə qədər bu insanda milli duyğular yüksək səviyyədə idi. Mən öz yaradıcılığımı xalq musiqisiz, xalq musiqi aləmsiz təsəvvür edə bilmirəm. Bəlkə də xalq musiqisinə mənim içəridən gələn hörmətim, məhəbbətim olmasaydı, bilmirəm, mənim indiki musiqi mövqeyim nə səviyyədə ola bilər. Xoşbaxtlıqdan mən doğulduğum evdə elə uşaqlıq illərindən xalq musiqisinə nəinki hörmət, izzət, elə obrazı desək, mənim xəmrim elə xalq musiqisindən yoxdur. Azərbaycanın gözəl guşələrindən biri olan qədim Gəncəmiz. Burada neçə-neçə görkəmli şəxsiyyətlər yaşayıb yaratmışlar. Məşədi Cəmil Əmirovun da böyük yaradıcılıq yolu Gəncədən başlayır. Məşədi Cəmil Əmirov 1875-ci ildə Şuşada anadan olmuşdu. Onu erkən yaşlarından Şuşanın çal-çağırlı məclislərində ulu tarımızın səsi heyran edir. Qəlbən tara bağlanan Məşədi Cəmil müstəqil tar çalmağı öyrənir və bir müddət 19-cu əsrin görkəmli mütəfəkkiri Mir Mövsüm Nəvvabdan muğam dərsi alır. O, el şənliklərində çıxış eləyərək, yalnız Şuşada deyil, Şəki və Şirvan ellərində həm tarzən, həm də xanəndə kimi hörmət qazanır. Məşədi Cəmil Əmirov 1907-ci ildə Gəncəyə köçür. 1922-ci il noyabrın 22-sində Fikrətin həyata gəlişini Məşədi Cəmil xüsusi sevinclə qarşılayır. Onun Üzeyir Hacıbəyli, Bülbül, Seyid Şuşinski kimi sənətkarlarla dostluğu balaca Fikrətin həyatına da öz təsirini göstərir. Qədim Gəncənin mədəni inkişafında böyük rolü olan Məşədi Cəmil Əmirov 1928-ci ildə vəfat edir. Onda Fikrətin 6 yaşı var idi. O, bacıları ilə birlikdə anası Dürdənə xanımın himayəsində böyüyürdü. Balaca Fikrət atasının qarına heyran-heyran baxırdı. İmkan düşdükcə, balaca barmaqları ilə onu dilləndirməyə çalışırdı. Gəncədə Qəmbər Hüseynlidən tar dərsi alan Fikrətin musiqi istedadının parlamasında böyük bacısı Yaxşının da rolu az olmayıb. Belə ki, Yaxşı məlahətli səslə oxuyar, Fikrət isə onu tarda müşayiət eləyərdi. O zamanlar Bakıda olduğu kimi, Gəncədə də uşaq olimpiyadaları keçirilirdi. Yaxşı ilə Fikrət də bu olimpiyadalarda iştirak edirdilər. Fikrət Əmirov Gəncədə orta məktəbi və musiqi texnikumunu əla qiymətlərlə bitirəndən sonra Bakıya gəlir. Bəstəkar Bakıya gəlişi haqqında öz xatirələrində belə yazır.
1938-ci ildə görkəmli sənətkarımız Bülbül anamı təsadüfən Bakıda görüb təkidlə tapşırmışdı. Fikriyyəti göndər gəlsin, musiqi məktəbinə düzəldim. 1939-cu ildə Fikrət Əmirov konservatoriya birbaşa Bülbülün yanına gəlir. Bülbül də kiçik bir yoxlamadan sonra onu Üzeyir bəyin yanına apararaq deyir. Üzeyir, Fikrət Məşədi Cəmilin yadigarıdır, kompozitor olmaq istəyir. Beləliklə, Fikrət Əmirov konservatoriyaya daxil olur. Azərbaycan bəstəkarlıq məktəbini daha da təkmilləşdirmək üçün Üzeyir bəy konservatoriyaya başqa şəhərlərdən müəllimlər dəvət edirdi. Dəvət olunanlardan biri də Boris İsakoviç Zeydman idi. Gənc bəstəkarlar Üzeyir bəydən Azərbaycan xalq musiqisinin əsaslarını, Zeydmandan isə bəstəkarlıq texnikasını öyrənirdilər. Fikrət Əmirov da bu iki sənətkarlardan dərs alaraq özünün ilk professional əsərlərini yazmağa başlayır. Bəstəkar kimi ilk sınaq təcrübəsi Lermontovun sözlərinə Məmməd Rahimin tərcüməsində Ulduz romansı olur. Bu romans bəstəkarın tələbəlik illərində yazılsa da, janrın xüsusiyyətləri baxımından peşəkarlığı ilə daima ifaçıların diqqətini özünə cəlb edir. Bir axar bulmaq, Azərbaycan Sovet Bəstəkarlar İttifaqı və Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyası sizi Stalin mükafatı laureatı bəstəkar Fikrət Əmirovun yaradıcılıq gecəsinə dəvət edir. Azərbaycan xalq musiqisini və muğamı dərindən mənimsəyən Fikrət Əmirov bu janrların professional musiqidə inkişafı üçün yeni yollar axtarır. Böyük istedadı və zəhməti sayəsində o, nəinki şərqdə, hətta dünya simfonizmində heç bir analoq olmayan simfonik muğam janrını yaradır. Muğam melodiyalarına yeni səslənmə tərzi gətirərək, onu simfonikləşdirən bəstəkarın bu janrda ilk əsərləri Şur və Kürd Ovşarı simfonik muğamları olur. 1949-cu ildə Fikrət Əmirov bu əsərlərə görə dövlət mükafatına layiq görülür. Bakıda Azərbaycan bəstəkarlarının yaradıcılığına baxış keçirilmişdir. Azərbaycan bəstəkarları 120-dən artıq müxtəlif musiqi əsərləri yaratmışlar. Professor Şostakoviç öz sevimli tələbəsi Qara Qarayevla Neft paytaxtında yenidən görüşürlər. Bəstəkar Fikrət Əmirov öz əsəri haqqında latifəli bəstəkarlara izahat verir. Melodiya Fikrət Əmirov yaradıcılığının canı mayasıdır. Bəstəkar öz əsərlərində folklordan geniş bəhrələnir. Bu cəhət onun üslubunun peşəkarlığına və əsərlərinin yüksək bədii estetik prinsiplərinə xüsusi bir rəng qatır. Dmitri Şostakoviç, bəstəkar. Gözəl melodiyalar yaradan Fikrət Əmirovun ilham mənbəyi xalq musiqisi ilə yanaşı həm də klassik şairlərimizin əsərləri olmuşdu. Nizami duhası onun üçün əlçatmaz bir zirvədir. Nizami poeziyasından ruhlanan bəstəkarın ilk simfonik əsərlərindən biri şairin anadan olmasının 800 illiyinə həsr olunan Nizami simfoniyasıdır. Bu əsər dünyanın müxtəlif ölkələrində səslənərək müəllifə və musiqi tariximizə böyük uğurlar qazandırıb. Bunun da başlıca səbəbi Fikrət Əmirovun daim xalq musiqiçiləri ilə ünsiyyətdə olması və onlardan eşidib öyrəndiklərini öz istedadı ilə professional musiqiyə tətbiq etməsidir. Fikrət Əmirov bu əsərləri yazarkən Bülbül, Cabbar Qaryağdıoğlu, Seyid Şuşinski, Qurban Pirimov,
Bəhram Mansurov kimi sənətkarların tövsiyələrinə əsaslanaraq, onlarla fikir mübadilələri aparırdı. Öz bəstəkar təfəkkürünü xalq musiqisindən, onun janrlarından ayırmayan, ideyalarını, fərdi yaradıcılıq təxəyyülünü məhz bu formalarda ifadə edən Fikrət Əmirov, Şərq simfonik musiqisinin inkişafı üçün yeni bir yol açan əsərlər yaratmışdı. Bu yol, Şur və Kürdovşarı simfonik muğamlarından başlayır. Bu dilogiyada Şur əsas aparıcı, Kürdovşarı isə ona tabi edilən və sanki bəstəkarın Şurda deyə bilmədiklərini ifadə edən bir əsərdir. Hər iki əsərdə muğama xas olan şöbə və guşələr saxlanılaraq yeni melodik çalarlarla zənginləşir. Dünya musiqiçiləri, bəstəkarın simfonik muğamlarını Azərbaycan musiqisi haqqında yüksək təsəvvür yaradan əsərlər kimi dəyərləndirirlər. Fikrət Əmirovun simfonik muğamlarının belə uğurlu alınmasının başlıca məziyyəti, bəstəkarın muğam və simfonik musiqini yüksək profesyonellikla üzvü şəkildə qovuşdurmaq bacarığıdır. Burada bəstəkarın mahir tar ifaçılığı da xüsusi önəm daşıyır. Hətta xarici ölkələrə səfərlərində belə sədəfli tarını özü ilə aparan Fikrət Əmirov yazır ki, məni bəstəkar edən Azərbaycan tarıdır. Fikrət Əmirovun simfonik muğamları ilk dəfə 1949-cu il avqustun 8-də Azərbaycan Dövlət Filarmoniyasında Maestro Niyazinin idarəsi ilə simfonik orkestrin ifasında səslənmişdi. Ondan sonra bu əsərlərin sədası dünyanın müxtəlif konsert salonlarından eşidildi. Ən məşhur dirijorlar onları öz repertuarlarına daxil etdilər. Bəstəkar bu əsərləri ilə öz həmkarlarına da yeni bir yol açdı. Ondan sonra Niyazi Rast, Süleyman Ələsgərov, Bayatı Şiraz, Tofiq Bakıxanov, Rahab, Hümayun, Nəva, Vasif Adıgözalov Seygah simfonik muğamlarını bəstələdilər. Fikrət Əmirov xalq dühasının əsrlərlə yaratdığı muğamlara yeni məzmun verərək onun bütün cəhətlərini qoruyub saxlaya bilmişdir. Bununla da bəstəkar məzmunca zəngin, dilinə görə xəlqi, forma baxımından orijinal simfonik əsərlər yaradıb. Qara Qarayev, bəstəkar. ...1953-cü ildə Fikrət Əmirov Azərbaycan Dövlət Opera və Balet Teatrına direktor təyin edilir. Mirzə Fətəli Axundov adına Lenin Ordenli Azərbaycan Opera və Balet Teatrı olduqca mürəkkəb və maraqlı bir tarixə malikdir. Onun fəaliyyəti böyük kompozitorumuz Üzeyir Hacıbəyevin yaradıcılığı ilə sıx əlaqədardır. Azərbaycan Dövlət Opera və Balet Teatrının yarandığı gündən 50 il keçmişdir. Bakı İctimaiyyəti bu əlamətlər günü böyük təntənə ilə qeyd etdi. Teatrın direktoru bəstəkar Fikrət Əmirov teatrın keçdiyi yaradıcılıq yolu haqqındakı məruzəsini bu sözlərlə qurtardı. Əmin edirlər ki, indiyə qədər olduğu kimi bundan sonra da onlar gələcəkdə də yüksək ideyalı, bədii cəhətdən dolğun tamaşalar yaratma uğrunda var qüvvələrlə çalışacaqlar.
Kompozitor Fikret Amirov'un 1953. yılda tamaşaya koyulmuş Sevil eseri, müasir operalardan biridir. Sevil rolunu Azerbaycan Seseri Emektar Artistkası Birengiz Ahmedova ifa edir. Bakı vağzalında büyük bir şenlik vardır. Bakılılar, yazıçıları, rəssamları, bəstəkarları, artistləri, abelə bədii öz fəaliyyət kollektivlərini Moskvaya, Azərbaycan İncəsənəti və Ədəbiyyatı 10 günlüyünə yola salırlar. Fikrət Əmirov yaradıcılığının zirvəsini təşkil edən əsərlərdən biri də Sevil operasıdır. Cəfər Cabbarlının eyni adlı əsəri əsasında Tələt Əyyubovun librettosu üzrə yazılan və janrına görə Azərbaycanda ilk lirik psixoloji opera olan Sevil 1959-cu ildə Moskva dekadasında görkəmli rejissor Mehdi Məmmədovun quruluşunda uğurla oynanılmışdı. Əsərə dirijorluğu maestro Niyazi etmişdi. Əsər həm müəllifə, həm də musiqi tariximizə daha bir uğur gətirdi. Elə bəstəkarlar var ki, onlar əsasən bir janra maraq göstərirlər. Fikrət Əmirov isə demək olar ki, musiqinin bütün janrlarına müraciət edib. Onun vokal əsərləri də çox ürəyə yatımlı və yadda qalandı. Çünki bu əsərlərin kökündə gözəl melodiya durur. Kim sevmir onun "Mən səni araram", "Reyhan", "Göygöl", "Sevdiyim yardı mənim", "Gülərəm gülsən" və başqa mahnılarını. Dərdimi söyləsəm, divara daşan, hücran saatları çatmadı başa. Gəl gedək seyredək, biz qoşa qoşaya. Bülbül sevgimizə nəğmələr qoşar. Gəl gedək seyredək, biz qoşa qoşaya. Bülbül sevgimizə nəğmələr qoşar. Nəğmələr qoşar. Fikrət Əmirov, simfonik rəqslər. İfa edir Üzeyir Hacıbəyov adına Dövlət Simfonik Orkestri. Dirijor SSR xalq artisti Niyazidir. Əsl sənət fitri istedad və zəhmət tələbidir. İstedad bir aləmdir, zəhmət bir aləm. Bu iki aləm qovuşanda milli sənət ümumbəşəri sənət səviyyəsinə yüksəlir. Fikrət Əmirova məxsus olan bu fikri elə onun öz yaradıcılığına da şamil eləyə bilərik. Fikrət Əmirovun yaratdığı simfonik əsərlərin Şərq simfonizmin yaradıcılıq təcrübəsi yolundakı əhəmiyyəti misilsizdir. Onun yaradıcılıq gəmisi sənət axtarışları dənizində düzgün istiqamət götürmüşdü. Boris Yarustovski, musiqişünas.
Fikret Əmirovun musiqisi bir neçə dram tamaşalarına və kinofilmlərə də xüsusi rövnək verib. Belə ki, görkəmli yazıcı və dramaturqlardan Əbdürrəhim bəy Haqverdiyevin Dağlan Tifaq, Mirzə İbrahimovun Közələn Ocaqlar, İlyas Əfəndiyevin İşıqlı Yollar, Sən Həmişə Mənimləsən və nəhayət Hüseyin Cavidin Şeyx Sənan tamaşalarına yazdığı musiqi adı çəkilən əsərlərin bədii məzmununu daha da dolğunlaşdırmışdı. Səhər, Böyük Dayaq, Mən ki Gözəl Deyildim və başqa kinofilmlərin musiqisi də bu qəbildəndir. Bəstəkarın dram tamaşalarına və kinofilmlərə yazdığı musiqidən elə nümunələr var ki, onlar müstəqil əsər kimi ifa olunur. Fikrət Əmirov novator bəstəkar idi. O, daim axtarışda olaraq həm milli köklər zəminində yeni janrlar yaratmış, həm də mövcud olan janrlara yeni tərzdə yanaşmışdı. Bəstəkarın 1971-ci ildə yazdığı 3-cü simfonik muğamı olan Gülüstan Bayatı Şiraz məhz belə axtarışların bəhrəsidir. O, bu əsəri şərq poeziyasının klassiklərindən olan Hafiz və Sədiyə həsr etmişdi. Əsərin adı da məhz bu görkəmli şairlərlə bağlıdır. Belə ki, Gülüstan Hafizin əsərinin adı, Şiraz isə hər iki sənətkarın doğulduğu şəhərdir. Gülüstan Bayatı Şiraz simfonik muğamı bəstəkarın bu janrda daha böyük inkişafa nail olmasının bariz nümunəsidir. Bu, şərq simfonizmində daha yeni bir addım idi. Gülüstan Bayatı Şiraz da Şur və Kürd Ovşarı simfonik muğamları kimi dünyanı gəzdi. Bəstəkarın əsas yeniliklərindən biri kimi bu simfonik muğamda vokaldan istifadə etməsi, sanki bu əsərlə Azərbaycanın səsini dünyaya yaymaq idi. Əsər ilk dəfə Moskvada görkəmli dirijor Gennadi Rajzestvskinin idarəsi ilə ifa olunmuşdu. Ümumiyyətlə Rajzestvski, Fikrət Əmirovun əsərlərinin mahir interpretatorlarından biri idi. Vaxtilə görkəmli dirijor Nikolay Pavlovich Anosovla başlanan yaradıcılıq münasibətlərini sonralar Fikrət Əmirov onun oğlu Gennadi Rajzestvski ilə davam etdirir. Fikrət Əmirovun xidmətləri həmişə dövlət tərəfindən yüksək qiymətləndirilmişdi. 1949-cu ildə dövlət mükafatı laureatı olan bəstəkar, 1958-ci ildə Azərbaycanın, 1965-ci ildə SSR-nin xalq artisti, sonra isə Sosialist Əməyi Qəhrəmanı Fəxri adlarına layiq görülməklə yanaşı, bir neçə orden və medallarla təltif edilmişdi. Mən dostum Fikrətlə həmişə fəxr edirəm. Onun əsərlərini ifa etməkdən xüsusi bir zövq duyuram. Bizim işbirliyimiz çox maraqlı və ürəyə açan olub. Sevil operası üzərində işləyərkən, yalnız mən yox, bütün yaradıcı heyət həm Fikrət Əmirovun musiqisindən, həm də onun böyük humanistliyindən zövq alaraq daha da həvəslə çalışmışıq. Nəticədə gözəl bir tarixi opera yaranıb. Rəşid Behbudov, müğənni.
Bəstəkarın vəzifəsi təkcə musiqi bəstələməklə bitmir. Bəzən fikirlərini səslə deyil, sözlə ifadə etməyə daxili bir ehtiyac duyursan. Bu fikrin müəllifi olan Fikrət Əmirov, musiqi ilə, ifaçılıqla bağlı düşüncələrini öz məqalələrində, elmi konferanslardakı çıxışlarında ifadə edirdi. Восточный симфонизм – новая, молодая ветвь, которой, безусловно, принадлежит огромное будущее. И я не сомневаюсь, что в ближайшее время выдвинет нового, яркого национального гения, будь то азербайджанец, турок, иранец или араб, который откроет новые, невиданные перспективы перед современной, восточной и мировой музыкой. Bəstəkar tez-tez xarici ölkələrə səfər edirdi. Bəstəkarın Birləşmiş Ərəb Respublikasına səfəri musiqi tariximiz üçün xüsusi əhəmiyyət kəsb edir. Belə ki, Ərəb xalqlarının həyatı, mədəniyyəti ilə dərindən tanış olan bəstəkar 1957-ci ildə Elmira Nəzirova ilə birlikdə fortepiano və orkestr üçün Ərəb mövzularına konsert yazır. Bu konsertdə o, Ərəb folklorundan əks etdiklərini milli musiqimizlə qovuşduraraq, onları klassik musiqi texnikası ilə təqdim edir. Əsəri ilk dəfə Elmira Nəzirova Maestro Niyazinin idarəsi ilə simfonik orkestrlə ifa etmişdi. Fikrət Əmirovun Ərəb mövzuları əsasında fortepiano konserti Azərbaycan musiqi xəzinəsinin gözəl incilərindən. Mən elə bilirəm ki, yüngül ya ağır bu musiqinin formasından, janrından asılı deyil. Onun yüngüllüyü bəstəkar, əgər ona yüngül münasibət bəsləyibsə, elə yüngül musiqidə çıxacaq. Əgər böyük tərəfkarlıqla, böyük inamla, böyük hörmətlə, istər estrada janrında, istər simfonik janrında, istər opera və balet, bəstəkarın əgər əsl mənada istedadı varsa və mükəmməl, kamil bir ağılı varsa, o forma, janr o qədər də məsələnin həlli üçün əhəmiyyətlidir və münasibətdən çox şey əsr edir. Fikrət Əmirov yaradıcılığının bir şaxəsini də onun baletləri təşkil edir. Bu janrda o ilk dəfə 1973-cü ildə Nəsiminin anadan olmasının 600 illiyinə həsr etdiyi Nəsimi haqqında dastan xoreografik əsərini yazır. 1979-cu ildə isə bəstəkarın dünya şöhrəti qazanacaq 1001 gecə baleti yaranır. Min bir gecə Şərq nağılları süjetinin xoreografik təcəssümü bəstəkardan xüsusi ustalıq tələb edirdi. Bu, milli, klassik və şərq musiqi üslublarının qovuşmasıdır ki, Fikrət Əmirov bu cəhətləri dolğun şəkildə uzlaşdıra bilmişdi. Əsərdə valeh edici melodiyalar, rəngarəng harmonik dil, orkestrləşdirmə, lirik və xalq səhnələrinin növbələşməsi bir-birini tamamlayır. Bəstəkar əsərin yaranması barədə belə yazırdı. Min bir gecə mövzusu uzun illərdir ki, mənə rahat qoymurdu. Şərqin böyük həyat eşqi, yüksək məhəbbət duyğuları ilə yoğrulmuş, müdrik fikirlərlə zəngin olan bu sənət abidəsi çox sənətkara ilham vermişdi. Müzik
Minbir Gece Baleti de bestekarın hususi ilhamla yarattığı bir senet abidesi. Eser, müxtəlif ölkələrin teatr səhnələrində uğurla tamaşaya qoyularaq, tamaşaçılar tərəfindən alqışlanmışdı. Bəstəkarın yaradıcılıq irsinin zənginləşməsində onun şur və nizami baletlərinin də əhəmiyyəti əvəzsizdir. Ümumiyyətlə Fikrət Əmirovun balet musiqisi Azərbaycan musiqi tarixində bu janrın ən parlaq nümunələridir. Biz sizin simfonik muğamlarınızı Houston'da və Texas'da ifa edərkən, tamaşaçılar əsərlərinizə böyük maraq göstərdilər. Hörmətli cənab Əmirov, sizin əsərlərinizi orkestr çox gözəl qəbul etdi. Leopold Stokowski, dirijor. Yalnız bəstəkar kimi deyil, bir ictimai xadim kimi də doğma xalqından öz bilik və bacarığını əsirgəməyib. Vətənə məhəbbət, Fikrət Əmirov yaradıcılığının əsas qayəsidir. Bəstəkar Azərbaycan suitası, Azərbaycan qravürləri və Azərbaycan kapriçosu əsərlərində bizlərə özünün böyük vətən məhəbbətini aşılayır. Fikrət Əmirovun Azərbaycan kapriçosunu dinləyən unudulmaz şairimiz Səməd Vurğun onunla görüşərkən demişdi. Aya, dünən sənin simfoniyanı radioda eşitdim. Lap kəpəzin başına çıxmışdım. Ölməz şairin təbirincə desək, Fikrət Əmirov yalnız kəpəzin zirvəsinə deyil, öz musiqisi ilə sənətin ümumbəşəri səviyyəsinə yüksəldi. Onun musiqisi ölməz və əbədidir. Bu əbədi musiqi də Fikrət Əmirovu əsrlərdən əsrlərə, nəsillərdən nəsillərə aparacaq. Thank you.